9 ayının Dondarquşçu kəndindəyik və erməni hərbi birləşmələri hazırda Tovuz rayonunun Dondarquşçu kəndini D-30 top mərmilərindən atəşə tutur. Qeyd etmək istərdim ki, bu kənddə məhz sivil sakinlər yaşayır. Hazırda kənd ərazisinə düşən mərmilərdən biri də elə kənd sakini Mahir Sadıqovun həyətinə düşüb və gördüyünüz həyətdə bu cür bir çuxur əmələ gətirib. Eyni zamanda mərminin təsir gücündən evin aynaları tamamen sıradan çıxıb, həmçinin şüşələr qırılaraq evin içərisinə daxil olub və ev yararsız vəziyyətdədir. İndi ev sahibi mənim yanımdadır. Hər vaxtınız xeyir olsun. Xoş gördük. Təşəkkür edirəm. Mahir bəy, siz buradaydınızmı məhz həyətinizə mərmi düşən anda? Xeyr, mən iş saatında, yəni işdə olarkən baş verirdi. Gələndə, kəndə daxil olanda, evimə yaxınlaşanda qonşulardan biri dedi ki, bəs sənin evini də qarşısına düşüb, evi pis, bərbat hala salıb, dağıntı var. Sonra gördüm, aralıdan həyatımızə insanlar çəkilir, belə yığışıqlar. Ondan sonra tədricən, cəmaatla söhbətdən sonra, özüm canını görəndən sonra və gördüm ki, evə çox ziyan dəyək, heç evdə gecələməyə imkan yoxdur. Ayna, qapı, baca, hamısı darmadağındır. Bu üzümdən girib, evin o üzümdən çıxıb. Birinci zərbə dalğası, zərbə hədəfi mənim evim olubdur. 5 metr məsafəyə də bu aydındır, ən dağıdıcı bir mərmi olubdur, texnik olubdur. Təbii ki, bu bir erməni barbarlığıdır və ermənilər öz barbarlığından əl çəkmir. Təbii ki, burada bu həyətdə yaşanan mənzərə də bunu deməyə əsas verir. Mən istərdim, operatorımız daha dəqiqliklə məhz evin divarlarında yaranan qəlpə izlərində sizi tam dəqiqliklə göstərsin. Və həmin qəlpələr burada elə qonşular tərəfindən yığılıb. Mən o qəlpələri də yenə sizə göstərmək istəyirəm. Gördüyünüz kimi, bax, bu cür qəlpələr var. Hansı ki, bu qəlpələr bu evdə bu vəziyyəti yaradıbdır. Qonşular burada istərdim onların fikirlərini öyrənir. Hər vaxtınız xeyir olsun. Top mərmisi düşən anda, ümumiyyətlə, siz ətraf ərazidəyizmi? Arası bir 400 metr uzaqdaydım. Çox yüksək səs gəldi. Bir anda da elə bil ki, sonda 4-5 dən təxminən düşdü top mərmiləri, indi müxtarif yerlərə düşüb də belə. Ancaq sonra məlum oldu ki, 20 dəqiqdən sonra Mahirin evinə düşüb də, bildik ki, bu evdir. Burada olub 5-ə qalmış təxminən. Top mərmilərindən 3-ü səhv eləmirəmsə kəndin giriş hissəsindədir, bir gəlirsə 2-si. 5 dəxil üstünə atır. Digəri isə məhz Mahir müəllimin həyətinə düşüb. Xoşbəxtlikdən düşdü olubdur sadəcə, düşdü olmasa tam faciə idi. Hətta çəkə bilərsiniz, qonşuda mağazında da qəlpələr nəfil o pəncərələri sındırıbdır, bir də qonşunun evini sındırıb pəncərələrini. Belə yenə Allah saxlayır da yenə. Qeyd edək ki, ermənilərin məhz top mərmiləri nəticəsində gördüyünüz kimi kənd sakinlərinin həyətlərinə düşən mərminin zərbəsindən evlər yararsız bir vəziyyətə düşüb. Hazırda evdə işıq naqil olmadığından indi biz daxil olmağa çalışacaq və evdəki mövcud şəraiti sizə göstərmək üçün. Mən istərdim, Mahir müəllim, siz də bizimlə bir yerdə gələrsiniz. Bəli, zəhmət olmasa gəlin bir yerdə. Evdəki mövcud durumu bizə göstərəsiniz. Əgər evdə naqil varsa, zəhmət olmasa yandırardınız. Ehtiyatda olun. Gördüyünüz kimi, Dondarquşçu kənd sakini Mahir bəyin evinə həyətinə düşən top mərmisi evi bax bu cür yararsız vəziyyətə gətirib. Evin demək olar ki, pərdələri tamamən düşüb, şüşələr, aynalar qırılaraq tamamən yararsız vəziyyətdədir. Eyni zamanda istərdim yataq otağını göstərək və yataq otağında ümumiyyətlə yatmaq mümkün deyil. Çünki ehtiyatlı hərəkət edək bizdə yer tamamən şüşə qırıntılarından ibarətdir. Gördüyünüz kimi evdə vəziyyət. Və mən istərdim evin dam hissəsini imkan daxilində göstərə bildiyimiz qədər göstərək, gördüyünüz kimi qəlpələr dam hissəndə də dəliklər əmələ gətirib və xoşbəxtlikdən evdə ev sakinləri olmayıb, yoxsa əks təqdirdə burada bir faciə olardı. Məhəbbətsiz evə daxil olarkən evin bu vəziyyətdə olduğunu düşünürdünüz mü? Yox, qətiyyə, mənim gün ərzində elə bil ürəyimə damdı ki, mənim evimə nəsə olacaq, işə gedəndə. Elə həqiqətən də gəldim, gördüm ki, ürəyinə gələn deyir, adamın başına gələr.
Böyle indi de hal-hazırda görürüm ki yani buna bir xeyli təmirlər olmasa burada yaşamaq, gecələmək bir mümkündür. İndi hayat bildiğim kadarından mermiler aynı zamanda tek sizin yok, komşudaki evlere de zarar vurdu, aynı zamanda mağazinlere. Onların da evlerine kismen cüzi zarar dəyibdi, aynaları kırılır, yani, bir putka, çörek putkası ona zarar dəyibdi. Ne bileyim, her şey göz qabağındadır. Qeyd edeyim ki, biz Real Televiziyası olarak Tovuzun Dondar Quşçu kəndindəyik və qeyd etmək istərdim ki, Dondar Quşçu kəndi məhz sakinlərin yaşadığı bir kənddir və erməni hərbi birləşmələri öz çirkin əməllərini, öz barbarlıqlarını yenə də barbarlıqlarından əl çəkmək istəmirlər və din sakinlərin yaşadığı əraziləri top ateşine tuturlar və nəticədə din sakinlərin evləri məhz bu vəziyyətə düşür. Nəzərə alsaq ki, bu evdə həmin anda ev sakinlərindən kimsə olsaydı, bu bir böyük faciəyə səbəb olacaqdı. Biz isə Dondar Quşçu kəndindən çəkilişimizi yekunlaşdırıb birbaşa olaraq Tovuzun Ağdam kəndinə yollanacağıq. Bildiyiniz kimi Ağdam kəndində də erməni hərbi birləşmələri sərhəd boyunca öz təxribatlarını davam etdirirlər və Ağdam kəndində döyüş hələ də davam edir. Bizdən hələlik bu qədər, sizə real izləməyə davam edin.